Salamlar. Bu videoda təsriflənməyən feillər mövzusuna toxunacağıq, erəmləşriyatından. Və video başlamamışdan əvvəl onu deyim ki, əgər belə videoların gəlməyini istəyirsinizsə, kanala abunə ola bilərsiniz və fikirlərinizi də bildirə bilərsiniz. İlk sualdan başlayacağıq. Verilmiş sözlərin hansının kökünə məsdar şəkilçisi artırmaq olar? Biz nəyə fikir verməliyik? Məsdar şəkilçisi feilə qoşulur və kökdə biz feil tapmalıyıq ki, yəni o şəkildə bizə həmnaf ilə qoşa bilərik. Baxın, düzgünlük sözündə sözün kökü düz felidir. E, yəni bura qoşula bilər məsəl şəkilçi, lakin qurulmaq sözündə qurunun özü e, deməli fel yox, sifət olduğuna görə bunu da hardan bilirik? Çünki laq şəkilçisi başqa hallarda da e, deməli sifətə qoşulur. Məsələn, sifət daha doğrusu yəni adlara qoşulur, yəni felə qoşulmur. Məsələn, odlamaq, qaralmaq. Görürük orada od və qara fel olmadığına görə deməli la da burada e, felə yox, sifətə qoşulur. Çünki qurunun özünün iki mənadı başa düşürük. Quru həm fel ola bilər, həm də sifət ola bilər dəqiq birini seçməyə döndürülən və başqa bir sözə qoşduqdan sonra artıq bilirik ki, la deməli adlara qoşula bilir, felə qoşula bilmir. O səbəbdən buradakı quru fel olmayacaq. Və belə ola halda məsəl şəkilçisini biz quru deməli sözünə qoşa bilməyəcək. Deməli A variantı quru sözünə görə olmayacaq. B variantında yazı və düzlənməy sözündə deməli yazıda problem yoxdur, yazdır burada həqiqətən də sözün kökü və feldir, amma düzlənməy də düz ə deməli özü fel deyil çünki lən şəxsi felə qoşulmur və burada da problem olacaq deməli məsəl şəxsini düz sözünə qoşa bilməyəcək. D variantında gülçü, deməli burada gül ismindən söhbət gedir və buna görə də ismə də təbii ki, məsdər şəkilçisini qoşa bilmərik. E variantında düzdür, tananın özü fel olsa da lajin daş özü fel deyil və burada məsdər şəkilçisi qoşula bilməyəcək E variantındakı daş sözünə. Və düzgün cavab versiyası C variantı qalacaq önümüzdə. Niyə görə? Çünki soyuğun da sözün kökü soyudu və ya yəni, hər hansı bir yerə soyğun olursa hə ə, həmin o yerə təbii ki soyulurlar və o fel olur, bura qoşulur və yağmurda da yağış yağdığına görə ə, deməli yağmur hesab olunur və yağ da fel olduğuna görə məsəl üçün isini yağ sözündən qoşa biləcəyi. Deməli birinci sualın düzgün cavab seçicisi C variantı olacaq. İkinci sualda isə biri felin təsriflənməyən formasındadır. Yəni ya məsələr ola bilər ya fəlsəfət ya da feili bağlama ola bilər. Düzgün cavab versiyası burada D variantı olacaq. Çünki e, deməli ar və maz deyə bir şəkilçisi var feili bağlamanın, feili bağlamanın və burada indi tapırıq ki D variantı olacaq. Məsələn A variantı qaytdı, danışır, gəlməlidir, görüşdürəcəm. Bunlar təsriflənən feillərdir. Bunlar e, deməli feili bağlama, feil sifət, nə də ki məsələr deyil. Və düzgün cavab versiyası bizdə D variantı olacaq. 3-cü sualda min intiqam duyğusu ilə alovlanmış ürəklərdə misrasında işlənmiş fel haqqında hansı fikir doğrudur? Burdadakı bizim felimiz alovlanmış felidir. Və alovlanmış deməli feili iki məqamda işlənə bilər. Həm feili sifət kimi, həm də təsriflənən fel kimi işlənə bilər. Belə ki, min intiqam duyğusu ilə alovlanmış ürək deyəndə, alovlanmışa hansı sualın verəndə hansı ürək, yəni alovlanmış ürək. Burada feili sifət, digər halda isə min intiqam duyğusu ilə lə ürəklərdə alovlanmış, yəni alovlanmışdır, nə etmişdir. Belə olan halda isə təsriflənən fel olur. Və deməli, alovlanmış sözü həm fel sifət, hansı sualına cavab verərək və həm də ki nə etmişdir sualına cavab verərək təsriflənən fel ola bilər və deməli, ə, həmin o alovlanmış sözünü həm təsriflənən, həm də təsriflənlə müəyyən fel kimi götürə bilərik. Ə, B variantı nəyə görə səhvdir? Şəxsiz növdə olan feldir. Xeyr, çünki <coughs> ə, deməli şə bu deməli burada şəxsizlən feilin şəyətisi yoxdur. ılını ın, şəyətçisi çünki şəxsizlən feilin şəyətisi və bu da burada da bu sözdə də yoxdur. Həmin şəxsizlən feilin şəyətisi. Mürəkkəf feildir xeyr, xeyr çünki ə, burada yalnız bir sözdən söhbət gedə bilər. Təsərrüfən feildir, yalnız təsərrüfün deyil. Həm də təsəvvüflənməyən ola bilər, felisvək kimi ola bilər. Felə bağlamandır, xeyr, felə bağlama heç yaxın da durmur. Bu səbəbdən bizim düzgün variantımız A variantı olacaq. Aşağıda şeir parçasında işlənmiş feillər haqqında hansı fikir doğrudur? E, yeri şumlayan da biz, baxın, burada şumlayandır felimiz, əkən də biz, burada ikinci felimiz əkəndi və məhsulun arxasından göz yaşır tökən də biz. Burada üçüncü felimiz tökən e, felidir. Deməli qulusca sadə feillərdir. Xeyr. Çünki göz yaşı tökən, yəni burada daha doğrusu tökən yox, göz yaşı tökəndi. Və ə, deməli qulusca sadə fel deyil. Çünki göz yaşı tökmək burada üçlən söz var. Heç bir halda sadə fel ola bilməz. A variantı səhvdir. Hər üçü necə nəzər suallarından birinə cavab verir? Xeyr. Baxın, geri şumlayan biz. Kim biz? bizdir, yəni kumlayan. Burada şumlayan kim sualıncava verir? Həmçinin əkən sözüdə, həmçinin gözyaşı tökən də kim sualıncava verir? Yəni burada fəlsəfət isimləşib. Yəni necə nəzəri yox, kim sualıncava verir. B də ola bilməz. Hər üçündə ismi təyin etmişdir. Deməli, xeyr, gözyaşı tökən də biz Deməli, burada sizin əvəzlikləri təyin eləyir. Baxın, biz əvəzliklər var. Bu da deməli ismi təyin eləmir. Hər üçü də feli sifətdir. Bəli, düzgün cavab versiyamız D variantı olacaq. Hər üçü fit təsriflənən fel deyil. Xeyr. Əcüncburda ən şahidisi var. Ən şahidisi zəfəli sifətin şahidisi hesab olunur. 5-ci sualımızda bayaqdan qonşu otaqda oturub ərinin nə edəcəyini intizarla gözləyən mələk dərhal içəri kəsdici cümləsində hansı sözlər tərkib əmələ gətirmişdir? Ümumiyyətlə bir şey yadınızda saxlamaq lazımdır ki, tərkib əmələ gətirən feillər ya feli sifət, ya məsdar ya da feili bağlama olur. Və burada görürük ki, sonda gözləyən feli sifətin deməli şahidisi olan bir söz var, gözləyən sözü. Deməli gözləyən özünə əvvəlki bütün sözləri özünə qoşacaq və hamısını bir yerdə tərkib yaradacaq. Yəni necə sual verəcəyik? Deməli, hansı mənə keç dərhal içəri keçdi? Bayaqdan qonşu otaqda oturub ərinin nə edəyəyini intizarla gözləyən. Buradakı tək o gözləyən sözü fel sifət olduğuna görə bütün sözləri özünə qoşacaq və deməli fel sifət tərkib yaradacaq və belə olan halda düzgün cavab versiyası kimi biz A variantını götürəcəyik. Deməli Daha sonra 6-cı sualda düşməndir arada söz gəzdirənlər, bəzən iblis kimi qəlbə girənlər. Nümələdəki təsriflənməyən məyəni feillərin təhlili ilə bağlı doğru fikirləri seçin. 1-ci təsriflənməyən feilləri tapmaq lazımdır. Bunlar ki, söz gəzdirənlər, baxın budur və deməli qəlbə girənlər. Baxın burada da 2-ci təsriflənməyən feilimiz var və görürük ki, burada da təsriflənməyən feillər tərkib yaradır. Gəzdirənlər sözü özünə qoşub girənlər isə qəlbə sözün özünə qoşub, kimi bir yerdə təsəvvürlənən təsəvvürlənməyə feil yaradıb. İndi nəyə baxırıq? 1. Hər kə fiil təsəvvürlənən feil təs sifət tərkibə əmələ gətirmişdir. Bəli, düzdür. Çünki, deməli, indidə indiyə dedim, girənlər və gəzirlərlər özündən əvəzçi sözlər özünə qoşublar. Yəni tərkibəmələ gətiriblər. 2. Gələcək zaman məzmunlu təsəvvürlənməyən feillər işlənmişdir. Baxın, gələcək zaman məzmunlu olan deməli, feil sifətlər ya açaq şəyitsi ya ə, deməli ə, ası şəyitsi qəbul eləyir. Məsələn yazlası tapşırıq deyirik, yəni gələcəkdə yazılacaq o tapşırıq onu bildirmiş oluruq. Baxın burada burdakı sözlərdə nə ası, nə də açaq şəyitsi yoxdur. Deməli gələcək zaman məzmunlu feillərdən söhbət gedə bilməz. Feillərdən bir icbar növüdədir. Deməli söz gəzdirənlər ə, söz gəzdirmək ümumiyyətdə icbar növü nədir? Bir işi başqasına gördürəyik. Söz gəzdir, insan söz gəzdirsə, e, oşu özü görür. O sözü özü gəzdidir və icbar növdə ola bilməz deməli bu söz gəzdirənlə sözü. 3 deməli yanlış olacaq və 4 hər ki fel, e, sifə, sifət, felis və tərkibləri qurulursa mürəkkəbdir, bəli. Təbii ki, tərkib yaradıbsa, o mürəkkəb olacaq. Çünki tərkib yaradırsa, başqa bir sözü özünə birləşdirir. Belə olan halda 2 dənə söz olur ən azından və o da mürəkkəb söz hesab olunacaq və bizim düz cavab versiyamız 1 və 4. Yəni D variantı olmur, olacaq. 7-ci sualda isə bizdən soruşulur ki, cədvəldəki səhfi tapın. Çox rahatdır. Baxın, fel isfət hər zaman isma ad olmalıdır. Və yazılmamış getmə. E, deməli, e, yazılmamış getmə, yəni burada yazılmamış feili bağlama hesab olunur. Çünki getmə burada feldir. Və belə olan halda əmin bu deməli söz birləşməsi fel isfətin altında yazılmalı deyil. Bu feli bağlamanın altında yazılmalıdır. Çünki yazılmamış burada feli bağlamadır. Və düzgün cavab versiyası C variantı olacaq. 8-ci sualda feli bağlama işlənməmiş cümləni müəyyənləşdirin. Deməli, burada düzgün cavab versiyası Qasım bunu da dönə-dönə soruşdu. Baxın, feli bağlamanın deməli A və və deməli bitcədə. Deməli, AA şəkilçisi var feili bağlamanın. Bu AA şəkilçisi feillərə qoşularkən deməli feili bağlama yarada bilir. Yəni həmin o sözdə fel olmalıdı ki, o felə AA şəkilçisi qoşula bilsin. Baxın, Qasım bunu dönə-dönə soruşdu. Kimlənsə dönə-dönə soruşmaq, soruşmaq yəni dəfələrlə soruşmaqdır, yəni təz-təz soruşmaq, təkrar-təkrara soruşmaq mənasını verir. Qasım bunu heç vaxt kiminsə başının üstündə dönə-dönə fırlana-fırlana soruşa bilməz. Bu səbəbdən burada döndüyə bir feil yoxdur. Çünki Qasımı döndürə bilmərik soruşmaq üçün. Niyə dönsün ki, bir adam bir şey soruşarkən? O səbəbdən burada dönə hamsı bir yerdə, ə, deməli söz olacaq, yəni kök olacaq. Və Biz artıq bunu, deməli, dön feli kimi baxa bilməyəcəyik. Belə olanda B variantında feli bağlama olmayacaq. Çünki dönə-dönə burada zərf deməli hesab ediləcək. Digər variantlarda məsələn bu sözləri deyəndə, baxın, anda şəkilçi var. Buna görə burda feli bağlamam var. Şirin duyğu və xəyalların təsirindən bühüş olub yıxıldı. Necə yıxıldı? Olub yıxıldı. İbşə edəsi. Burada deməli feli bağlaman yaradıb. O dağlar dünya durduqca gülümsəyəcək. Durduqca burada feli bağlamadı. 100 il ömrün ə, qış keçincə biri olsun. Keçincə burada feli bağlamadı və ə, yalnız B variantında feli bağlamaya biz razı gələ bilmirik. Hansı cümlədə altından xəçə gəlmiş söz feili bağlamadır. Yenə yəni, eyni vəziyyətdədir. E, Yenə yəni, bu dəfə baxın, dinləyə-dinləyə və dönə-dönə sözlərimizi görürük. Yəni burada ə ə şeyitsi e, həqiqətən də e, orada fel olduğu təqdirdə ora qoşula bilər feili bağlama yaratmaq üçün. Baxın, cəfa çəkməməndən sənə yar olmaz, dönə-dönə dedi e, o dilbər mənə. Dilbər yəni hər hansı bir qız. Bir sözü niyə fırlana-fırlana desin ki, burda niyə elənc elə bir niyə iş görsün ki, bir insan, yəni anormal bir iş olar o. O səbəbdən bura da dön feili yoxdur, bura dönə feili var. Dönə doğru sözü var. Və burda dönə-dönə feili bağlama hesab olunmayacaq o səbəbdən. Bu zərf hesab olunacaq. Deməli B variantı deyil. A variantda Qəssab Əhməd əti tikə-tikə doğuradı. Baxın, burada ə, tik fel olması üçün əti gərək tikməlidir Əhməd. Əti kimdir tikən yəni? İn hesabına əti tikməyə nə ehtiyacı var ki? Yəni tikə-tikə doğramaq, onu həqiqətən də parça-parça doğramaqdır. Burada parça-parça doğramaq mənasını verir. Bu da feli bağlama deyil, çünki burada tikdən söhbət gedə bilməz. A variantı da ola bilməz. D. Gün olduqca isti idi olduqca isti idi. Olduqca burada ədadlı. Ümumiyyətlə bu feili bağlamayın. Yaxınlanıla bilməz. Düzülmüş yan-yana daşlı təpələr. Yan-yana düzülmüş belə bir, yəni burada heç feili bağlama, ağzımızda feili bağlama deyil. Deməli orada heç olmasa bir fel olmalıdır. Yan-yana da yəni heç bir hərəkət yoxdur. Bu sadici olara zərfdir və tərz zərkəz zərfidir. Və düzgün cavab versiyası dinləyə-dinləyədi. Həqiqətən də dilinə burada feili var və deməli dinlə feili burada kök olur ə, və ə, belə olan halda ən şeyitci həminə dinlə köy felinə rahatlıqla qoşula bilər. Sonra 10-cu sualımızda isə hansı nümunədə həm fel şəkillərinə, həm də fel sifəti aid omonim şəyitçilər var? Felin şəkillərinə baxın, felin şəkillərindən xəbər şəkli var ki, o fel xəbər şəklidir, bütün zaman şəyitçiləri həmin o xəbər şəklinin şeyitcisidir. Ancaq vəmış, deməli ə gələcək zaman və keçmiş zaman şəyitsidir və zaman şətsiz isə deməli felin şəkillərindən xəbər şəkilinin şəyitsə hesab olunacaq. Həmçinin bunlar felin sifətinin də şəyitsidir. Məsələn, oxunulacaq tapşırıq, yazılmış tapşırıq. Görün hansı tapşırıq, yəni hansı sualına cavab verə bilər oxunulacaq və ə, deməli yazılmış. Deməli Azərbaycanşevəmış həm feli sifətin şeyitçiləri hesab olunur, həm də zaman şeyitçisi olduğuna görə felin şəkillərindən xəbər şəkilinin şəkilçisi hesablanacaq və D variantını biz doğru cavab kimi hesab edəcəyik burada. 11-ci sualda isə nümunədə nümunələrdən birində feli sifət zərflik vəzifəsindədir. Yəni nə, nə deməli idi? Feli sifət zərfi vəzifəsində necə ola bilər? Hər hansı bir felin yanında işlənib o əlamətin bildirəndə. Baxın, yarış maşını çox sürətlə hərəkət edirdi. Ümumiyyətlə burada feli sifət yoxdur. Çünki burada ancaq bir dənə fel hərəkət edirdi. Orada da heç bir fel və sifət şeyi içində söhbət gedə bilməz. B. Qurudun oduna yaş da yanar. Burada da fel sifəti yoxdur. E, su gələn arxa. Tamam, burada fel sifət var, gələn. Amma burada gələn arxdır. Arxa sözü isim olduğuna görə burada e, deməli fel sifət e, zərflik funksiyası ola bilməz heç vaxt. Bu təyin funksiyasındadır. Hansı arxa? Gələn arxa. Su gələn arxa da doğrudur. E, bu da ola bilməz. Azad danışan şirin söz eşitməz. Baxın, kim şirin söz eşitməz, acı danışan. Burada zərflik yox, mübtəda funksiyasında, çünki e, kim sualına cavab verir. Bu da ola bilməz. Aprel ayında ordumuzu çarpışan gördüm. E, nə etdim? Baxın, gördüm. Bu bizim xəbərimizdir. Təbii ki, xəbərən də əlamətin bildirən e, zərflik hesab olunur və necə formana gördüm? Çarpışan gördüm. Necə sualınıza cavab verir? Bəli, problem yoxdur. An şahidisi var, bəli. An şahidinin şahidli filisifət. Və salam. Bən burada filisifət zərfi vəsifəsində çıxış etmişdir. Çünki burdakı gördüm feilinin əlaməti bildirir. Yəni aprel ayında ordumuzu necə gördüm? Çarpışan gördüm. Və salam. Düzgün cavabı veriseyimiz E variantı olacaq. 12-ci sualda isə məsərlə ismin ortaq xüsusiyyəti ə, xüsusiyyətlərini seçin. Qoşmalarla birlikdə işlənə bilər. Bəli, isim də qoşmalarla işlənə bilər, məsəl də işlənə bilər. Məsələn, ə məsələ işlədə oxumaq kimi, kimi orada qoşmalıdır, bənzətmə qoşmasıdır. Bir də məsələn kiminsə adını deyə bilərik, onun kimi. Və vaxtdakı ki, məsələn kitab kimi, film kimi deyə bilərik. Yəni isimdə kimi qoşması nə işləndi? Məsələn özü ə, deməli kimi qoşması nə işləndi? Bir deməli düzdür. Hallar da təbii ki oxumağı, oxumağa, oxumaqda deyə bilərik. Yəni məsəllər hallana bilər və münasibətə görə dəyişir. Mənim oxumağım, sənin oxumağın görürük ki, orada oxumaq, deməli sözün münasibətə görə dəyişib, ə, deməli hər müəyyən şəxslərin münasibəti üçün qəbul etmişdir. Tək və cəmdə xeyr, məsəllər cəmdə olmur, oxumaqlar deyə bilmirik. Şəxsə görə dəyişir. Ə, deməli burada şəxsə görə ə, dəyişmir, yəni mən oxumağam deyə bilmirik ki, sən oxumaqsan deyə bilmirik ki, yəni belə bir qalıbə Ə, sözlərə ehtiyac yoxdur. O səbəbdən cavabımız 1 2 3 A variantıdır. Və 13-cü sualda qırılmışlar bu gecədə gəliblər cümlədə işlənmiş təsirləndirən felin təyillindəki şərhləri göstərin. Qırılmışlar deyəndə burada, yəni mənfi mənalı bir ə, söz kimi istifadə ediliblər və üçüncü şəxsdədir. Bəli, onlar ə, qırılmışlar, onlar üçüncü şəxsdə heç tam problem yoxdur. Ə, deməli, biz də yəni şərhləri götürməliyik. Məlum növdədir. Baxın Qır burada sözün köküdür. Qırıl, ıl burada, ə, deməli ıl burada olacaq. Məsul növsəidisi qırılmışlar. Çünki ıl bilir ki, məsul növsəidisidir. Deməli məlum növdə ola bilməz. Səf 2 olacaq. Xəbər şəklindədir. Mış var. Ə, deməli qırılmış ə, insanlar. Xəbər şəklində deyil, çünki burada mış burada felisvət şəidisidir. Cavab deməli 2 3 var hazır. Çünki qırılmış burada e, lara çıxarıb yerinə başqa bir şey qoysa qırılmış insanlar. Hansı insanlar? Yəni burada məş e, fəlsəfətin şahidisi olur. E, zaman şahidisi deyil. Quruluşsa düzəltmədir. Bəli qırdan qırıl yaranır, dörd düzdür. Siz sözü ilə ən suala cavab verir. Siz e, deməli e, sözü ilə ən suala cavab verir. E, Xeyr, siz kim sualına cavab verir? Qırılmışsa onlar cavab verir. Kimlər də arxa sualına cavab verir və kim və kimlər arasında təbii ki, fərq var. Eyni suala cavab vermir. Və düzgün cavab seçəsi A variantı 2 3 olacaq, çünki məlum növdə deyil, iş şəxsinə görə məsul növdədir və xəbər şəxindədir, çünki qırılmışmış burada zaman şəxsi yox, felisvə şəxitsidir. Onlar sualda hansıcə nümunədə təsəvvüflənməyə feil ismini xüsusiyyətini daşıyır? Əvvəlcə biz burada təsəvvüflənməyə feili tapmalıyıq. E, və hə, düzgün cavab versiyası E-dir, çünki aldıqlarını dığı fəlsəfətin şəhcitsidir. Məsələn, aldığı ə, ə, əşya, aldığı məsələn telefon, belə bir şey deyə bilər idi, hansı telefon? Belə al hansı sonuna cavab verə bilər, yəni aldığı. E, və baxın, dığını biz bildiyik ki, fəlsəfə şəhcitsidir, problem yoxdur. Onlar deməli və n-lər cəm şəxsitdir. Aldıq onların aldıqları ı burada mənsubiyyətdir, ı burada ikinci qisə təsirlidir. Baxın, ismin həm cəm, həm mənsubiyyət, həm də təsirli şəxsini qəbul edib, ona görə düzgün cavab versiyası kimi biz E variantını götürəcəyik. 15 görünənləri görmə görünənləri görməyən görünməyənləri yaradır cümləsi haqqında hansı fikir səhvdir? Cümlədə ancaq feillər işlənmişdir. Bəli, görünənləri fel sifət, görünməyənlər ə deməli yenə yəni, fəlsəfə yaradır bu təsirlənən fiil. Bəli, ancaq feillər işlənir. Problem yoxdur. Cümlədəki iki sözün, iki söz ismin suallarına cavab verir. Görünənlərin nəyi? görünməyənləri nələr nə edir yaradır. Bəli bu nəyi bu da ə, nələr sonaca cavab verir? Bəli iki söz həqiqətən də ismin sonuna cavab verir. B də düzdür. Cümlədə isim işlənməmişdir. Problem yoxdur. Dedik ki, ancaq feillər işlənmişdir. Deməli isim işlənməyib. Doğrudur. D də düzdür. Felin təsriflənməyən formasının hər üzünə aid nümunə yoxdur. Problem yoxdur. Çünki burada ancaq feili sifət var. Nə məsər var, nə də feili bağlama var. E variantı dır şəxs sonluğu. Xeyr, dır şəxs sonluğu deyil. Baxın. Yaradır sözündə deməli ə, yara sözün köküdür. Yarat d burada ayrı olur. Bunu çəkə bilsək. E, d burada ayrı olur, yəni yarat, yaradan, yarat yaradır, yəni təzə söz düzəldir. Nə isə yarat mənasını, ır isə burada indiki zaman şəhetçisi olacaq. Yəni burada d dir, d bir şəhetçisindən söhbət gedə bilməz. D ayrılıdı, ır ayrılıdı. O səbəbdən y yanlış variant olacaq. 16-cı sualda hansı cümlədə həm keçmiş, həm də gələcək mənanlı feli sifətlər işlənmişdir? Baxın, keçməyin şəildici fel sifətdə dığıdır. Gələcəksə acaq ola bilər, ası ola bilər. İndi harda tapırıqsa, orada da götürəcəyik. Deməli, ə, hansı ola bilər burada? Gələcək yəyə baxaq. Gələcək günlərdə baxın, əcək şəildici var və Gələcəyin özüdə fəlsifətdir, çünki hansı sona cavab verir? E, Gələcəyə günlərdə, hansı günlərdə? E, sənin hazırladığın, baxın, hazırladığı dığış heç də burada var və bu səbəbdən E variantını biz e, keçmiş və gələcək zamanını özündə götürən fəlsifətli variant kimi e, götürəcəyik. 19-cu sualda hansı cümlədə feili bağlama işlənməyibdir? E, sən dəvə tilsimlənibmiş bu paltar ə işlənməyibdir. Şair qalbi bu sənədən alınan ilhamın. Al Deməli, burada cavab A variantı olacaq. Sən də mə tilsi bu paltar tilsiblənmiş, nə edinib tilsiplənib. İb şəyildici baxın, feili bağlama düzdür, şəyitsə hesab olunur, amma gərək ondan sonra bir başqa fel gəlsin və həmin o felin əlamətini bildirsin. Məsələn, belə olsaydı tilsiblənib tikildi, nə bilim belə bir şey quraq, yenə yəni, özündən sonra fel qoymaq da oturur. Baxın, tikilti qoyaq bura, məsələn ə Tislənib tik lap yazaq. Hər nəsə yenə. Yəni. Tislənib tikildi təsimlənib, necə tikildi, tilsiblənib tikildi. Baxın, tilsiblənəndə onda həm necə sualı, həm də nə edib sualını verə bilər. O zaman felə bağlama olar. Amma özündən sonra fel gəlmirsə, onun əlamətini bildirmirsə, burada tilsiblənibmiş, felə bağlama hesab olunmayacaq. Bu sadəcə olar təsəvvürlənən feldir və ibb burada əslında zaman şəhcisidir. Nəqli keçmiş zamanın şəhcisidir. A variantında alınca felə bağlamadı. Ə, gəzib dolaşdıqca baxın burada da ip şeyici var. Görürsüz bundan sonra fel gəlib dolaşdıqca nə etdiksə gəzib dolaşdıqca. Və görürsüz ki özündən sonra gələn felin əlamətini bildirir. Necə dolaşdıqca, gəzib dolaşdıqca. Burada da fel bağlama var. Qoza rəssam səndələyərək burada ə, səndələr əşkədifeli bağlama ərək şeytinə görə və qıvrıla-qırvıra gedirdi. Qıvrıl burada feildi, ona aa şətsisi qoşulub və feili bağlama yaradıb. Burada da feili bağlama var. Yalnız a variantlı feili bağlama yoxdur, çünki burada təsriblənmiş feilin təsriflənən formasıdır. O səçkinci sualla biri məsələyə aid edilə bilməz, hallana bilər. Məsələn, ə, qaçmaq, qaçmağı. Cümlədə ismin xəbəri ola bilər. Bəli, metəm yadda saxlayaq. Məsələr yalnız ismin xəbəri olur. Qoşmalarla işlənə bilər. Bəli, bayaq da bir sual var idi. Orda işlətdik məsələn, oxumaq kimi. Dedik, kimi qoşması ilə bənzətmə qoşmasına işləndi. Mənasiyyətə görə dəyişər. Bəli, mənim oxumağım. Olar. Yer və zaman anlaşığı daşıya bilmək. Yer və zaman anlaşını necə daşıya bilsin? Ə, yəni Deməli, yer anlayışı düzdür deyəsən, daşıya bilir. Məsələn, o oxmaqdan gəlir. Haradan gəlir? Bu belə bir formada yer anlayışı daşıya bilir, amma zaman anlayışı daşıya bilmir. Osı əbədən <coughs> burada düzgün variant D variantı olacaq. 19-cu sualda feili bağlama ilə işlənən cümləni seçin. Deməli, Felə bağlama ə, necə olmalıdır? Yəni özündən sonra fel gəlməlidir, onun əlaməti bildirməlidir. Bu hadisədən üçün keçmiş mədəndə yenidən qiyam baş verdi. Üçün keçərkən ə, baxın A variantı olacaq. Niyə görə? Çünki keçmişdəki miş heçsin şey çıxaraq ora ə, yəni miş onunla felə bağlamada ola bilər. Sadəcə daha tanınan bir feili bağlama şəkilçikə məsəl anda qoyaq. Bu hadisədən üçün keçəndə mədəndə yenidən qiyam baş verdi keçər kimi lap arçənə qoyaq daha yaxşı olsun. Bu hadisədən üçün keçərkən mədəndə yenidən qyan var. Baş verdi. Bəli, olar də, yəni mişi ərsən çəkilsinə əvəz eləyə bilərisə. Ərkəndə feili bağlama cəkilsi şey çəkilsə. Deməli, burada feili bağlama var. Yəni keçmiş özü feili bağlamadır. Necə formada qyan baş verdi bu hadisə üçün keçmiş. Daha doğrusu nə zaman qyan baş verdi bu hadisə üçün keçmiş. Və salam, problem yoxdur. Burada baş verdi felinin əlamətini bildirir bu feləbəlmə. Deməli düzgün variant A variantı olacaq. Və indi digərləri niyə səhvdir? Deilməmiş söz. Baxın, hansı söz deilməmiş? Söz burada isimdir. Deməli bu deilməmiş fel və sifət olacaq. Çünki fel sifət ancaq ismə aid olur. Təsvirlənməyə felər arasından. C variantı xidmət müddətinin başa vurulmuş hərbi qulluqçular tərciz olunur. Hansı hərbi qulluqçular başa vurmuş? Burada qulluqçular isimdir. Başa vurmuş ə, deməli fel sifət olaraq onun əlamətini bildirir. Yazılmamış qanun hansı qanun? Yenə burada fel sifətdir. Çünki qanunun özü isimdir. Zəlzədə evi dağılmış insanlara dağılmış, evi dağılmış insan. Hansı insan? Baxın, burada insan ismi deməli evi dağılmışdır burada. Feli sifət ə, olacaq. 20-ci sualda hansı cümlədə ıb feili bağlama şəyhcidir? Ib deməli feili bağlama şəyhcisi də ola bilər, zaman şəyhcisi də ola bilər. Necə tapırıq onu? Ib olarkən sözdə özündən sonra fel gəlirsə, onun əlamətini bilirsə feilə bağlanılacaq. Məsələn, A variantında bayram gecəsi keçirilən konsertdə əskərlər xeyli çalıb. Çalıb oynamaq bir yerdə bir feldir. Onu biz götürə bilmərik, feil bağlama kimi. Bu sadə mürəkkəb feldir. Sənə kim dedi ki, çıxıb gedmə? Çıxıb getməyin özü də bir mürəkkəb feldir. Bunu da götürə bilmərik, feil bağlama kimi. C variantında Rüstəm dostları ilə xudafə izləyib qətərəm. Bunu saxlayırıq. D variantı belə yavaş getsən <coughs> isə istirəm. Belə yavaş getsəm bütün bir qadadalar bizi ötüb keçəcək. Ötüb keçmək də bir yerdə bir mürəkkəb feildir. Bunu da feli bağlamaya daxil edə bilmərik. Çox ölçü ölçü bitməyin də özü həmçinin mürəkkəb feildir və bu da feilə bağlama ola bilməyəcək. C variantında nəsir Rüstəm dostları ilə xudaa fizləşib qat. Necə mindi? Xudaa fizləşib mindi. Mindi burada feil və xudaa fizləşib də onun əlamətini bilir. Necə formada yenə? Yəni? Minir, xudaa fizləşib minir. Və ə, deməli ə, baxın Çox versiyada qatarın minmək olar. Xudafizləşib də minmək olar, xudafizləşmədən də minmək olar. Nəbili qaçaqaça da minmək olar, ə, sürətlə də minmək olar. Yenə yəni, hər özünəvəzifə işləninə sözə görə mindin əlaməti bilinir. Və burada da xudafizləşib mindi sözünün mindi felinin əlamətini bildirmiş olacaq. Və burada deməli i artıq feli bağlama hesab olunacaq, yəni feli bağlama düzəldən şeyici kimi hesab olunacaq. Baxın, yenə yəni, bir də deyirəm, ıb ə, sözə qoşulursa, özündən sonra felin əlamətini bildirirsə, o zaman ancaq felə bağlama hesab olunacaq. 21-ci sualda feli bağlama tərkibi işlətməyən cümləni seçin. Cəbir telefonla danışa-danışa Siyahını nəzərdən keçirdi. Nə etdi? Nəzərdən keçirdi. Kim cavir? Necə formada? Telefonla danışa-danışa. Baxın, danışa-danışa feli bağlamadır. Telefona özünə qoşub tərkib yaradıb. Birdə məna ola bilməz. Dəvə oynayanda qar yağar. Baxın, ə, nə zaman qar yağar? Dəvə oynayanda, yenə burada oynayanda dəvə sözünü qoşub tərkib yaradır. Bu da ola bilməz. Sən xəstə olanda bizi çox qorxuddun. Baxın, nə etdin, qorxuddun kimsən? Düz deyil. Ə, deməli, bunlar artıq mübtəda və xəbərdir. Xəstə olmaq bir yerdə ə, deməli mürəkkəb fel olduğuna görə bunu biz feili bağlama tərkibi kimi götürə bilməyəcəyik. Üç deməli tərkib deyil, çünki xəstə olmaq mürəkkəb feldir kömək etmək niyyətimizi bildirir. Burada mətat feili bağlama tərkibi yoxdur. Burada mətat özü feili bağlama sözü yoxdur 4-cüdə. Deməli biz 4-ü də götürəcəyik və sonradan isə 5-mənə sual verəndə ədəbiyyat, deməli ədəbiyyatı xüsusi marağının olduğunu hiss etdim. Nə zaman ədəbiyyata xüsusi marağının olduğunu hiss etdim, mənə sual verəndə. Baxın, verəndə sual verməyə düzdür, bir yerdə mürəkkəf edilə, amma mənə sözün özlərini qoşublar. Yəni nə zaman mənə sual verəndə. O səbəbdən hamısı bir yerdə feili bağlama tərkibi hesab olunurlar və burada deməli düzgün cavab variantımız olacaq 3 və 4. Sonra 22 hansı cümlədə feili bağlama felin sifətinə aiddir? Yəni feili bağlama bilirik də felin əlamətini bildirir. Bu dəfə həmin o fel feili sifət olacaq. Ə deməli hansı variant ola bilər burada? Baxın, yatmadan keçirdiyi. Madan feli bağlama şəxcisidir, dığı da burada. Yəni dığı bəzən digəyə çevrilir, dığı da burada fel sifət şəxcisidir. Yəni yatmadan keçirdiyi, necə keçirdiyi, yatmadan keçirdiyi. Burada feli bağlama yatmadan, keçirdisi isə fel sifəti və fel bağlamı burada fel sifətə aid olub. Məsələn, C variantında Feli bağlama məhdət yoxdur. D variantında ıı, burada da heç feli bağlama yoxdur. Çünki burda oxumaq, burada məsdərdir, sevən fel sifətdir. E variantında dərəyə enəndə yaralanmış ayaq balası. Dərəyə enəndə gördük. Yəni ıı, düzdür, burada yaralanmış fel sifət amma dərəyə enəndə və yaralanmış arasında heç bir əlaqə yoxdur. Baxın, nə etdi gördük? Bu bizim olur xəbərimiz. Nə zaman? Dərəyə enəndə deməli nəyi? ayının balasını və hansı yaralanmış. Baxın, dərəyə enəndə yaralanmış. Bun, bunlar arasında nə əlaqə var ki? Dərəyə enəndə yaralanmış. Yəni heç bir əlaqə yoxdur. Amma yatmadan keçirdiyi, necə keçirdiyi. Baxın burada ə, keçirdiyinin əlaməti kimi yatmadanı götürə bilərik. Yatmadanə necə sual verəndə biz bilirik ki, bu yatmadan hansı felin əlamətidir? Yəni keçirdiyi sözü felin əlamətidir və bu keçirdiyi də fel sifətdir. Azərbaycan B variantı olacaq. 23 hansı cümlədəki təsriflənməyən feili həm feili bağlama, həm də feli sifət kimi düşünmək mümkün deyil. Baxın, otaqdan çıxmamış uşaqlar. Hansı uşaqlar? Otaqdan çıxmamış. Burada feli sifət oldu. Bir də ki deyirik ki, otaqdan çıxmamış uşaqlar, yəni biz otaqdan çıxmamış, uşaqlar bizi çağırdı. E, nə zaman uşaqlar bizi çağırdı? Biz otaqdan çıxmamış. Baxın, burada birindən nə zaman sualına cavab verir, burada olur feili bağlama. Və birində isə hansı sualına cavab verir? Yə, hansı uşaqlar otaqdan çıxmamış? Birində uşaqlar otaqdan çıxır, birində biz otaqdan çıxırıq. O səbəbdən iki versiyada düşünmək olar. Və nə zaman sualına verəndə felə bağlama, hansı uşaqlar otaqdan çıxmamış uşaqlar. Burada isə fel sıfat olur. E, yəni burada işlənir, burada problem yoxdur. 2-də universitetə başa vurmamışdı bu. Hansı tələbələr universitetə başa vurmamış tələbələr. Burada fel sıfatı olur. Bir də biz universitetə başa vurmamış tələbələr hərbi xidmətə cəlb hər universitetə başa vurmamış tələbələr hərbi xidmətə cəlb olunmur. Bunu saxlağıq. Bir dənə üç anamdan icazə almamış qapını aça bilmərəm, bilmərəm. Burada baxın, anamdan icazə almamış qapı. Hansı qapı anamdan icazə? Qapı necə icazə alsın? Necə ola bilər elə bir şey? Ola bilməz. O səbəbdən burada fəlsəfət yoxdur. Yəni hansı qapı anamdan icazə almamış qapı deyə bilmirik. Fəlsəfət o səbəbdən burada almamış ola bilməz əsas səbəbdən deməli ə, götürülür çünki fəlsəfət və feli datos fəlsəfət ola bilmir. Dörd də çətinlik görməmiş insan zəhmənin qadrını bilməz. Ə, deməli, hansı insan çətinlik görməmiş insan? Bir də ki, insan nə zaman zəhmətin qadrını bilmə bilməz çətinlik görməmiş, çətinlik görmədən. Baxın burda məmim şəkildsini çıxardırıq. Burda feli bağlamanın digər bir şəkildə. Şey madan şahidsin şey qoyuruq ki, rahatlaşınız ki, işimiz. E, necə ediriz? Çətinlik görmədən insan zəhmətin qadrını bilməz. Nə zaman? Çətinliyi görmədən. Bir də deyirik, çətinliyi görməmiş insan hansı insan? Burda isə fəlsəfət olur. Deməli, bu da fəlsəfət və fəli bağlama kimi çıxış edə bilər və e, beşte əvvəlcədən düşünülməmiş qərar fəsadatlar yaradır. Hansı qərar? Əvvəlcədən düşünülməmiş qərar. Bir də ona bu beşəsin nə zaman sual verə bilmər? Nə zaman? qərar fasadlar yaradır. Əvvəlcədən düşünülməmiş. Yəni buna elə bir sual verim. Yəni tutan məmişi çıxaraq burda yenə madanı qoyaq. Əvvəlcədən düşünülmədən qərar fasadlar yaradır. Belə bir yəni anormal cümlə çıxır. O səbəbdən burda feili bağlama yoxdur. Və bizim düzgün e, versiyamız e, deməli 3 və 5 olacaq. Hə, 5 əslində burda xətcəkdir. Yəni 5 uyğundur. Beş uyğun olacaq, 3 və 5 olacaq, deməli E variantı olacaq. Burada bir dənə variantı qalmışdı bizdə. Deməli, ölkədə başa vurmamış tələbələr. Hansı tələbələr? Ölkədə başa vurmamış tələbələr. Bu da bunu mamışı buradan madan kim eləyə? Ölkədə başa vurmadan tələbələr hərbi xidmətə cəlb olunmur. Bəli, nə zaman tələbələr hərbi Hansı halda tələbələr hərbi xidmətə cəlb olunmur? Ölkədə başa vurmadan tələbə sal verə, verə bilər. Bir də hansı tələbələr? Universitetə başa vurmamış tələbələr. Birində feili bağlama, birində isə feili sifət ola bilər. 24-cü sualda isə məsərlə aid olmaya xüsusiyyət hansı cümlədədir? Məsərlərə aid olmamaq, aid olmaq xüsusiyyət onun cəmləşməyidir və E variantında görürük ki, məsərlər şəkilçi qəbul edib, bu səbəbdən E variantı olacaq bizdə. 25 aşağıdakılarda hansı feli bağlama olmaqla bərabər başqa bir morfoloji fiqur kimi də düşünülə bilməz. Baxın, çaparaq sözü bir var atı çaparaq gəldim. Yəni orada çaparaq nə etdərək sualında vermək olur, necə sualında vermək olur? O səbəbdən o feli bağlama olur. Bir də ki deyirik ki, deməli çaparaq gəl, tez gəl yəni tez mənasında da verir. Orda isə zərf olur. Deməli çaparaq sözü həm feli bağlama, həm də zərf ola bilər. Bu gedir. Tikə tikə məsələn tikək-tikə doğramaq burada tikək-tikə zərfdir çünki tik felindən söhbət getmir. Yəni nə isə tikməkdən, nə isə doğrayandan, nə isə tikməkdən söhbət getmir. Burada bu, bu səbəbdən tik feili deməli ə, yoxdur yəni. Və digər halda isə məsələn parçanı tikək-tikə söhbət edirdim. Həqiqətən parçanı tikmək olur. Orda isə feili bağlama var. Orda isə deməli feili bağlamadan söhbət gedəcək və ə, bu səbəbdən D variantını həm feli bağlama kimi, həm də zərf kimi götürmək olur. Bu da ola bilməz. E, qalanda, bir vaxt sənin qalanda, yəni qala mənasında, qız qalası mənasında bir də var qalanda. Yəni nə zaman, nə edəndə daha dors qalanda. 2 e, mənada işlənə bilər. Burada da problem yoxdur. Düşüncə Hardansa düşüncə, burada feli bağlama, bir də insanın düşüncəsi. Orda isə olur, deməli, e, isim kimi. Bu da da burada da problem yoxdur və düzgün cavab versiyamız sıxınca olur, sıxınca. Tam sıxınca suyu çıxdı. Necə suyu çıxdı? Sıxınca. E, bu sıxıncanı başqa versiyada işlədə bilmirik. Ancaq feli bağlama kimi işlədə bilərik. Digər variantları isə e, feli bağlama ilə başqa nitq tərkibisi kimi də işlətmək mümkündür. 26-cı sualda birləşmələrdən birinin əsl tərəfi feli sifət deyil ə nə fikir verəcəyi? Baxın, gətirmək burada feldir, düz deyil? Ə felisəfət felə aid ola, yəni felin əlamətini bildirir. Xeyr, felisəfət ismin əlamətini bildirir. Deməli E variantı olacaq bizim düzgün variantımız. 27 nömrəli sual. Təsəvvürəməyə felər haqqında yanlış fikri seçin. Hansı təsəvvürəməyə felərimiz var? Deməli, işığın qadrını sinəsi dağdağ, gözləri sonradan tutulan var. Azad yaşamaq var, məsələr və səbəbəsiz nəsiz göz olan var, göz olan. Bu da fel sıfat. Baxırıq, nümunədə üst təsirlənməyə fel işlənmişdir. Deməli 1 2 3 problem yoxdur. A düzdür. Fel sıfatlərinin biri məçhul, digəri məlum növdədir. Baxın, çox maraqlı bir nüans var burada. Gözləri sonradan tutulan, göz öz-özünə tutulur. Əgər felin növlərini bilirsinizsə, bilə bilməzsiniz ki, bir şey öz-özünə baş verirsə, o məçhul növdə olmuruq, qaydış növdə olur. O səbəbdən burada məçhul yox, burada qaydış növdə yazılmalıdır və səhv variantımız B variantı olacaq. Yəni göz öz-özünə tutulur. O isə qaydış növdədir. Məsələn, C variantı təsriflənməyə feillərdən sadə olanı yoxdur. Ə, deməli, bəlkə də azad yaşamaq burada bir yerdədir, göz olan bir yerdədir, gözlərə sonradan tutulan, yəni bunlar da bir yerdədir, tərkib yaradıb ə, və onlar həqiqətən də sadə deyil, mürəkkəbdir. Məsələr hallanmışdır, qoruluşla düzəltmədir. Baxaq ə məsdər hallanıb də düz deyil. Ün şəyçi vardı bu, yeyil şəmil şəyçidir. E, Yaşamağın söz sözün kökü yaşamaq sözündən. Sözün kökü yaşdır. İnsan yəni yaşayarkən yaşı, yaşa dolur, yaşı üst üstə gəlir. O səbəbdən yaş olur bu da sözün kökü. Yaşdan insanın yaşından yaşa yaranır. Həqiqətən də düzəltmədir də burada problemimiz yoxdur. E variantında feli sifətləri hər kəsi isimləşmişdir. Bəli ə tutulan bilər, gözləri tutulan, kim bilər, tutulan, görsün ki, ki kimsə ona cavab verir. Həbsdə cinəsi göz ola bilər. Kim bilər göz ola bilər. Yenə də burada göz olan kimsə ona cavab verir. Və kimsə ona cavab versə də məni isimləşib. Başqa bir versiya ola bilməz. Deməli, burada E də yanlışdır və E də doğrusu doğrudur və yanlış ə, deməli ə, versiya B-dir və bizdən yanlış istədiyinə görə B-ni düz kimi götürəcəyik. 28. Feli sifətin hər zaman anlanışı daşıyan nümunələrə hansı cümlələrdədir? Baxın, feli sifət indiki zamanda an, keçmiş zamanda dığı, gələcəyi acaq və asını qəbul edir. Görək hansında var? Ba a-da var, gələn. Ən burada indikidir. Bağlası ası burada gələcəyidir. Dığı da ki keçmişdir və salam ilə A variantı. Məsələn, B-də gələn indikidir. Başqa heç feli sifət yoxdur. Oxuduğum dığı deməni keçmiş zamanda da ən indikidir. Burada gələcək yoxdur. Gələcək keçmişin kölgəsini daşın. Gələcəyə baxın burada. Ə, tamam, gələcək zamanda, indiki zamanda, keçmiş yoxdur burada da. Diyan dığı yoxdur. Ataman dedikləri, <coughs> deməni dediyi. Burada keçmişdi, həqiqətən. Sonra ə, gələcəyin əzəki var. Tamam, gələcək zamanda, amma burada indiki zaman yoxdur. Digərin zavərsiyası ona görə A variantı ol olacaq. 29 hansı nümunədə feili bağlamaq işlənmişdir? E, deməli, uşaqlar səhnədə qoşa-qoşa dayanmışdılar. Uşaqlar səhnədə nəyisə qoşmurlar, o dayandıranda. Nəyisə qoşmağa ehtiyac yoxdur. Uşaqlar elə bir əziyyətə salmaq tez yoxdur. O səbəbdən burada qoş feili yoxdur. Və qoşa hamsı bir yerdə sözdür. O da zərf olacaq. 2 deməli e, olmayacaq və 2-ləri çıxırıq. Yəni y-ni çıxırıq, yəni d-ni çıxırıq. Ərisəm nə? Ərisəm də gilə-gilə, hə, ərisəm də gilə-gilə. Gilə-gilə əriyəndə gildən orada söhbət gedə bilmir. Üçdə deməli feili bağlamı yoxdur, üçdə. Və üçləri də çıxırıq, cavab 16 qalacaq. Qaşına-qaşına ocaq başın. Baxın, qaşınada sözün kökü qaşınmaqdır da, yəni qaşın feili var. O səbəbdən a burada rahatdanla qaşın felinə qoşula bilər yatır mənəm altıda dağları aşır, aşır. Həqiqətən dağları aşmaq aşırsan. Yəni aş burada fel kimi götürülür və a burada deməli olur felə qoşulan, feli bağlama şəxci. O səbəbdən bir vağt olacaq. Burada düzgün versiya kimi. 30-cu sualda isə hansı nümunədəki feli bağlamanı həm də zərf kimi düşünmək olar? Ə, bu yollara dönə-dönə zirvəyə qalxmışıq. Aha, cavab A variantı olacaq. Niyə görə? Bir var, bu yolları dönən-dönə dönə. real mənada o yolları dönürsə bir 3-4 dəfə, ondan sonra qalxırsan zirvəyə. Burda olur. Həqiqətən dönürsənsə dön feili var. Deməli, feilə bağlımadır. Bir də ki, dönə-dönən yerinə dəfələr də, yəni tez-tez o zirvəyə qalxmışıq. Burda isə felisvət feili e, daha doğrusu zərf olacaq. Tez-tez mənasını zərf olacaq. Deməli, dönə-dönə real olaraqsa yol dönürsənsə orda isə feili bağlama olacaq və düzgün cavab versiyamız A variantı olacaq. E, belə bu qədər mənzəhərlədik kifayət eləyər. Əgər bəyəndisə videonu və sizə mənə qədər bir faydası təyid isə e, bəyan edə bilərsiniz və kanala abunə ola bilərsiniz. Belə bir videoların davamını görməyini istəyirsə sizə e, yazaraq da bunu bildiriş edə bilərsiniz. Sağ olun.